Hani herkesi salamlıyorum ilk önce. Salam əziz uşaqlar, salam əziz müəllimlərimiz. Bizim bugün burada yığışmağımızdan məqsəd cəmiyyətdə ağ ölüm kimi tanınan narkomaniya balası haqqında danışmaqdır. İlk önce istəyirəm qonaqlarımızı sizə təqdim edim. İki nömrəli uşaq gənclər inkişaf mərkəzinin direktor müavini Həsən Qaralı. İki nömrəli uşaq gənclər inkişaf mərkəzinin metodisti Zərif Məhərrəmova. Müəllimləri Mehdiyeva Nüşabə, Hüseynova Hicran, Zahidova Gülnarə, Vahabova Gülər və mən metodisti Vəliyeva Aynur sizinlə olacağıq. Qonaq qismində isə sizi maarifləndirən həkimimiz, pediatr Süleymanova Ülfər xanımdır qonağımız. Uşaqlar, ilk öncə onu deyim ki, çox təəssüf sizlə onu deyə bilərəm ki, cəmiyyətdə bu gün narkomaniya bəlası çox geniş şəkildə yayılmışdır. Bu, nəinki insanlar arasında milliyyətindən, irqindən asılı olmayaraq, bütün dünya bununla mübarizə aparır və çox təəssüf olaraq ürək ağrısı da deyə bilərəm ki, bu gənclərimiz, din etmələrimiz, uşaqlar arasında bu bəlaya düşən olanlarımız çoxdur. Bütün dünya bununla mübarizə aparır, ancaq yenə də kifayətlənmir. Bunun üçün çoxlu sayda debatlar təşkil olunmalı, maarifləndirici tədbirlər aparılmalıdır. Bu baxımdan biz bugün sizinlə bu haqda geniş danışacağıq. Çünki siz bizim tələbəyimizsiniz və sizin sağlam olmağınız və sizin sağlam olmağınız biz müəllimlərdən çox asılıdır. İlk öncə onu deyim ki, narkomaniya ilə bağlı BMT təşkilatı, bilirsiniz ki, Birləşmiş Millətlər Təşkilatı da artıq bununla bağlı müəyyən işlər, narkomaniya və narkobizlisə qarşı beynəlxalq mübarizə günü kimi elan etmişlər. Hətta ulu öndərimiz Heydər Əliyev belə sağlığında bu durumdan çox narahat olmuş və 26 avqust 1996-cı ilə fərman imzalamışdır. Onun fərmanından müvafiq olaraq da müəyyən qurumlar, müəyyən işlər görmüşlər. Ən əsası, bilirsiniz ki, bu vasitələr xarici ölkələrdən daha çox ölkəmizə gəlir və bunun qarşısı alınması üçün də müəyyən işlər görülür və görülməkdə də davam edir. Mən istəyərdim ilk öncə sözünüzü həkimimizə verək. İlkər xanım sizi bu haqda daha geniş məlumatlandırsın və sonra davam edək. İlkər xanım, buyurun. Salam, xoş gördük hamınızı. Bugün əsas mövzu narkomaniya haqqındadır. Narkomaniya bilirsiniz ki, bütün dünyada geniş yayılmışdı, nəinki Azərbaycanda. Əvvəlcə statistikaya nəzər salmaq lazımdır. Belə ki, Azərbaycanda narkomanların sayı həddindən artıq çoxdur. Yəni, çox təəssüf olsun ki. Yəni, hal-hazırda 31 mini ötüb keçmişdi. Dünya üzrə 2 milyon narkoman var, qeydə alınmışdır. Və bunlardan hər ildə ölənlərin sayı 400 nəfərə çatır. Bu da çox böyük rəqəmdir. Narkomaniya çox ağır bir xəstəlik olduğuna görə, çox ağır bir vərdiş olduğuna görə narkomaniyanın deməli nə qədər mübarizə aparılsa, ona nə qədər mübarizə üçün hər cür ona deməli qarşısını almaq üçün hər cür tədbirlər görülsə də belə narkomaniya yenə də artmaqda davam edir. Yenə də bütün dünyada sayı get-gedə təəssüf olsun ki, artır. Demək, narkomanların siz necə tanıya bilərsiniz? Necə insanın nədən narkoman olduğunu necə tanıya bilərsiniz, məsələn, ilk baxışda? Əgər siz bir evə getmişsinizsə, orada məsələn iki evlat varsa, onların biri narkomandır, biri sağlamdırsa, siz həmin narkoman olanı çox tez tanıyacaqsınız. Bu əsas hansı əlamətlərlə görə bilərsiniz bunu? Ən birincisi, narkomanlar deməli arıq olur. Narkomanlar, yəni çəkicə onlarda iştah az olur, artıq o qədər pozulmalar getmiş olur ki, bu fizioloji olaraq baxdıqda bunlar arıq olur. Sonra onların deməli yuxu sistemi pozulur, gecələr ya bir saat yatır, ya iki saat yatır, sabah onun əvəzindən çox yatır, yuxu sistemi tamamilə pozulmuş olur. Gözlər bir qədər belə bərəlmiş şəkildə, yəni genəlmiş şəkildə olur. Bunlarda, narkomanlarda öz yoldaşlarını qoyub, hansı ki münasibətdə, həmişə münasibətdə olduğu yoldaşlarını qoyub, kənardan bu münasibətlər pozulub, kənardan kimlərsə özlərinə uyğun narkomanlarla tanış olurlar, onlara meyil eləyirlər, öz yoldaşlarından tamamilə ayrılırlar. Və bunun nəticəsində, bu pis vərdişlərin nəticəsində narkoman evə qapılmış olur. Qapılır evə və qapanıq olur. Necə ruslar demiş, zampnut olur. Sonra yavaş-yavaş keçdikcə bunlar narkotika elə bir şeydir ki, onu hardan olur olsun insan tapmaq istəyir və
Narkotika narkomana deyirlər ki, sən oğrusan. Nəyə görə deyirlər? Ona görə ki, narkoman artıq oğurluğa məcbur olur əl atmağa. Çünki başqa çarəsi yoxdur. O, hərdan olur olsun, narkotikanı tapmalıdır. Və bu pis vərdişlər, bu pis münasibətlər axır nəticədə onun demək ki, halının elə bir hala gətirir ki, o əsəbi olur, isterik olur. İsterika nədir? İndi yəqin ki, bilməyənlər varsa da isterika odur ki, bu çox işlənir, bu termindir, tibbi termindir. Yəni, insan, normal insan əsəbləşdikdə tez özünü cilovlaya bilir, sakitləşir. Amma onlar özünü cilovlaya bilmir və qışqırmağa başlayır, davamlı olaraq saatlarla agresiya yaranır, çox agresiv olurlar, həddindən artır. Narkomanla bir yerdə yaşamağın özü də çox çətindir, ailə üçün çox ağır olur. Və narkomaniyanın, bu xəstəliyin özünün stadiyaları var. Birinci stadiyada həmin şəxs ilk dəfə narkotikanı qəbul edir. Onu yəqin ki, yoldaşları zəlb edir və o narkotikadan istifadə edir. Narkotikadan istifadə elədikdən sonra ikinci fazada, ikinci faza psixoloji faza adlanır. Psixoloji fazada hardan olursa olsun bunu tapmağa cəhd edir. Yəni, beyinlərində ancaq bir fikir olur. Necə olur olsun, mən narkotikanı, bu maddəni tapmalıyım. Tapmalıyam və üçüncü fazada artıq fizioloji fazadır. Fizioloji fazada bütün orqanizm elə dəyişilir ki, orqanizmdə sümüklər ağrıyır, əzələlər ağrıyır, sümüklər sızıldayır və orqanik olaraq orqanizm özü tələb edir. Narkotikanı tələb edir orqanizm və insan çox pis bir hala düşür. Artıq bu halda düzdür, orqanlarda elə bir dəyişiklik yaranmamış olur. Bundan sonraki halda orqanların sıradan çıxması başlayır. Və beynə artıq beyində maddənin toplanması, beyində gedən dəyişikliklər və tənəffüs sisteminin pozulması, tənəffüs sisteminin burada ölümün səbəbi birbaşa tənəffüs sisteminin pozulmasıdır. Tənəffüs sistemi pozulduqda narkomanın ölümünə gətirib çıxarır. Və çox təəssüf olsun ki, Azərbaycanda da nə qədər ailələr heç xəbəri olmadan birdən-birə uşağının narkoman olduğunu eşidir. Vaxtında mübarizə aparmamış olur, vaxtında başa salmamış olur, vaxtında düzdür. Bütün xaricdə də ailəni qınayırlar ki, ailə lazım olan məlumatları verib evladını məlumatlandırmır. Və bu nə qədər pis bir xəstəlik olduğu, nə qədər pis bir hal olduğu haqqında uşaq məlumatı olmadığına görə başqalarına cəlb olunur, bir yerdə narkomaniyaya düşər olur. Bunu demək ki, ən axırda xroniki hal yaranır. O xroniki haldan da deyirəm, dediyim kimi xəstə heç cürə çıxa bilmir və insanın itirilməsi ilə nəticələnir. Nəticələnir. Bu narkomaniyanın müalicəsi üçün demək, bu pis tədbirlərin aradan qaldırması üçün düzdür. Onu gətirənlər, istifadə edənlər tutulur, məhkəmə açılır, hər bir tədbir görmək istəyirlər. Bu deməli narkotiklərin bu geraindir, kokaindir, bu istifadə olunan narkotik maddələr özünüz görürsünüz ki, nə qədər televizorda yandırılır, aradan çıxartmağa, bunları qarşısını almağa, amma heç cür qarşısı alınmır. Ona görə ki, narkomanlar özləri bunun həm keçirilməsində insanlar, həm keçirilməsində, həm istifadəsində, həm satılmasında maraqlıdır. Həddindən artıq dərəcədə, onlar həyata qədər vacibdir. Bəs belə halların aradan qalxması üçün, müalicəsi üçün ölkələrdə nə fikirləşilir? Çünki narkotik, narkomaniyanın müalicəsini hər bir xəstəlik kimi çox aranır, çox axtarılır ki, mümkün qədər aradan qaldırılsın. Burada birinci hal, ən birinci hal, deməli, insanları bu fikirdən daşındırmaqdır. İnsanları bu fikirdən daşındırmaq, başa salmaq, maarifləndirmək, bunlar birinci məqsəd kimi önə qoyulur. İkinci məqsəd isə narkomaniyaya tutulmuş şəxsin orqanizmində olan maddələrin onun orqanizmindən çıxarılması mümkün qədər müalicə vasitəsi kimi. Hansı orqanlara təsir göstərib onu dərmanlarla, yəni dərmən müalicəsidir. Dərmən müalicəsi var. Düzdür, ümumilikdə narkotika, narkomaniya müalicə olunmur, müalicəsi yoxdur. Amma orqanizmlər zədələndiyi üçün həmin orqanları qorumaq lazımdır. O məqsədlə dərmən müalicəsi var, yəni edilir xəstələrə. Bundan başqa üçüncüsü, hal-hazırda Rusiyada belə bir metoddan istifadə olunur ki,
belə xəstələr dinə cəlb olunur. Yəni ki, din vasitəsilə ondan narkomaniya alınır, əvəzində ona din verilir. Yəni, o hər gün dinə, necə, başı qarışan kimi, yəni dinlə məşğul olur və o yolla, kimin ki iradəsi möhkəmdir, o yolla bu xəstəlikdən qurtaran insanlar var. Qurtaran insanlar var. Və həmin bu yolla qurtaran insanlardan istifadə olunur ki, xəstəliyi hal-hazırda olan xəstəni onunla əlaqə yaradıb, onunla danışdırıb, onunla elə o narkoman özünü pis hiss elədikdə ona zəng edir və o adam bacardığı qədər onu vəziyyətdən çıxarmağa kömək edir. Yəni bu metodlardan istifadə olunur. Məsələn, Rusiyada çox istifadə olunur belə metodlardan. Ancaq ümumiyyətcə dünyada hal-hazırda narkomaniyanın müalicəsi yoxdur. Yəni narkomaniyadan ancaq insan özü mümkün qədər özü canını qurtarmalıdır. Heç vaxtı pis vərdişlərə meyil eləməməlidir. Və bu halın yaranması üçün əfsus ki, bu nə qədər cəmaat işitsə də, məlumatlı olsa da, yenə də gün-gündən də artır. Bu bəladan xilas olmağın yolu heç cürə tapılmır. Və mən ancaq bir məsləhət eləyərdim ki, bütün necə evdə həmişə tərbiyə üçün, məsələn, hər şeyin valideynlər evlatlarına hər şeyi oğurluq pisdir, pis bir vərdişlərin hamısını necə bildirirlər, necə onu marifləndirirlər, necə başa salırlar, yəni sakit durmasınlar, susmasınlar. Evladı vaxtında başa salmaq lazımdır. Mümkün qədər bu bəladan qurtarmaq lazımdır. Bunun üçün, yəni pis vərdişlərdən uzaq olun, sağlam olun, sağ olun. Bu qədər, yəni. Ancaq bu yolla qurtarmaq olar. Ülkin xanım, çox sağ olun. İndi sizə sözə verək Həsən müəllimə. Həsən müəllim, buyurun. Biz həkimə təşəkkürümüzü bildiririk ki, belə bir vaxtda, bu vaxtda bizdən söhbət apardı. Mən əlavə olaraq bildirmək istəyirəm ki, artıq bizim müəssisədə, daha doğrusu təhsil müəssisələrində psixoloji xidmətin təşkili haqqında böyük işlər aparılır. Bu narkomaniyanın birindəki psixoloji durumun düzgün olunması nəzərə gəlir. Odur ki, psixoloji baxın, hər bir dərnək üzvünün psixoloji baxımının sağlamlığının, onun təhlükəsizliyinin bizim üçün prioritet məsələlərindən biridir. Bizim həm uşaqlar arasında, həm valideynlərlə bu hafta çoxlu söhbətlər aparılır. Dərnək rəhbərlərimiz, məsələn, pedaqojikçilərin hamısı təmad olaraq bu iş üzrə aylıq iş planlarımız öz həyatlarında, görüşlərdə dəfələrlə bunu demişlər, çalışır ki, biz uşaqlarımız, yəni yeni yetmə, uşaq gənclər, yeni yetmələrimizin arasında bu sahəyə meyil göstərənlər olmasın. Bəlkəsində qeyd elədik ki, bunun narkomaniyanın yaşı cavanlaşır, bu uşaqlar arasında geniş deməzdim ki, geniş yayılıb. Artıq bu məsələ bizi çox narahat edir. Odur ki, biz hamımız bir müəllim olaraq, pedaqojikçi olaraq, valideyn olaraq və nəhayət bir vətəndaş olaraq hamımız birgə bir söhbətlər aparmalı, işimizdə, fəaliyyətimizdə buna qarşı mübarizə aparmalı, uşaqlarımız sağlam böyüsün, uşaqlarımız gözəl vətəndaş olsun, bizə gözəl, sağlıqlı uşaqlar, sevimli uşaqlar lazımdır. Gümanam ki, belə söhbətlər də buna bir daha kömək eləyəcək. Bu işləri biz yerinə yetirərkən vədətən valideynlərlə də biz yaxından əlaqə saxlayırıq. Bugün bir tədbirdə də görünür ki, Zərif xanım, Aylur xanım, öz orada bizim dövlət rəhbərlərimiz də var. Öz tabelində olan uşaqlarla məsələ zamanı, bu məsələdən sonra da nəinki bu sahədə, həm də psixoloji o sahədə uşaqların durumunu yaxşılaşdırmasına əlaqədar olaraq müxtəlif ədəbiyyatlardan istifadə edirlər. İnternet saytlarından müxtəlif oyunlar tapırlar. Oyuncaqlar düzəldirlər ki, uşaqların başqa vaxtı daha səmərli, daha yaxşı keçsin. Mən sizə təşəkkür edirəm. Belə bir tədbirlərin keçirilməsi bizə lazımdır. Tez-tez keçirmək lazımdır. Və
sağlam uşaqlar lazımdır bu sahədə sizin əməyinizi biz qiymətləndiririk. Təşəkkür edirik. Sağ olun. Həsən müəllim və həkimimiz çox gözəl qeyd elədi. Mən bir iki cümlədə əlavə eləmək istəyirəm uşaqlar. Mən bax dedim ki, çox təsir ilə onu deyə bilərik ki, məktəblər arasında bu çox geniş yayılıb. Və biz özümüzü necə qorumalıyıq? İlk tanıdığımız insanlarla çalışan təmasına girməyin. Tutaq ki, siz məktəbdən çıxdınız, tanımadığınız bir insan sizə yaxınlaşdı və yaxud sizə nəyisə təklif etdisə, siz dərhal, əgər şübhəli bir durum oldusa, dərhal bunu məktəbdə müəllimlərinizə, məktəb müdiriyyətinə və yaxud evdə valideynlərinizə və yaxud yaxınlıqda olan polis əməkdaşlarına mütləq müraciət edin. Bilirsiniz, uşaqlar, bütün bunlara gənclərimiz niyə meyil salır? Bəzən gənclərimiz, valideynlərin onlara verdiyi iradları düzgün qəbul edə bilmir. Düşünür ki, hə, valideynim də mənə irad tutur, niyə tutur, mən artıq böyümüşəm. Ancaq onu anlayın ki, siz əslində nə qədər böyüksəz də, valideynləriniz qədər sizi düşünən ikinci bir insan ola bilməz. Sizə hər zaman doğru yolu göstərən ən çox valideynləriniz və müəllimlərinizdir. Çünki bir insanı ən çox sevən onun ata-anasıdır. Və əgər bugün ata-ana bizdə hansı bir nöqsanı görürsə və bizim nöqsanımızı bizə deyirsə, bu qəbati bir şey deyil, tam əksinə. O bizim xeyrimizədir. Bəzən uşaqlar bunu qəbul edə bilmir, başlayır müəyyən pis vərdişləri olan uşaqlarını dostluq etməyə, müəyyən pis vərdişlərə qurşanmağa, siqareti, içkili və yaxud narkomaniyada hər nə olur olsun, bunlar hamısı zərərli vərdişlərdir. Məşğullarımız arasında sizə sitat gətirmək istəyirəm. Bu yollara düşər olub, həyatlarda məhv olanlar var. Bax, hər birimizin yəqin ki, yaxşı tanıdığı bir reperimiz var idi, Hüseyin Dəriyə. Yəqin ki, hamınız onu tanıyırsınız. Bax, görün, o çox gözəl bir reper idi, çox söz ehtiyatı bol idi. Ancaq çox həyatının ən gözəl dönəmi onun qurbana çevrildi narkomaniyanın. Və o elə bir bəlaya düşdü ki, bunun içindən çıxa bilmədi. Və müəyyən hallı vəziyyətdə maşını idarə edərkən qəzaya düşdü və öldü. Bilirsiniz, həyatda ölüm hər şey demək deyil. Amma ondan sonra qalan, onun üçün gözü yaxşı olan ailəsi, evlatları oldu. Digər bir reperimizi misal gətirə bilərəm, Erşad Xose. O da çox bir potensiallı reper idi, amma o da həyatını buna qurban verərək getdi. Meyxanaçılarımız arasında bunun qurbanına çevrilib ölənlərimiz çoxdur. Hətta günü bugün də mübarizə aparanlarımız çoxdur. Mən sizə bir müəllim olaraq, bir pedagog olaraq onu demək istəyirəm ki, uşaqlar, siz bizim gələcəyimizsiniz. Sizin sağlamlığınız bütün sağlam bir gənc nəsil deməkdir. Çünki siz bugün uşaqsınız, müəyyən vaxtdan sonra ailə başçısı olacaqsınız, ata olacaqsınız, ana olacaqsınız və sizin sağlam olmamağınız gələcəkdə sizdən sonra gələn evlatların sağlam olmamağı deməkdir. Və bu yüzdən hər birimizdən xahiş edirəm, boş zamanlarınızı təhsilə yönəldin. Boş vaxtlarınızı kitab oxumağa və yaxud maraqlı, əyləncəli proqramlara baxmağa, savadınızı artıracaq, dünya təfəkkürünüzü artıracaq işlərlə məşğul olmağa yönəldin. Nəinki tanımadığınız və yaxud pis bir vərdişləri olan uşaqlarla təmas qurmağa. Çox sağ olun deyirəm. İndi istəyirəm sözü metodistimiz Məhərrəmova Zərifə verək. Zərifə hanım, buyurun. Bizim bu təşkil elədiyimiz tədbir ümumiyyətlə dünyasında bəşəriyyəti ağzına alan bəşəriyyəti narkomaniya həsr olunubdur. Düzdür, narkotik maddələr vasitəsilə bizim eramızdan əvvəl təbiblər, həkimlər nə məqsədə? Çünki ağrı ağrıları, xəstəlikləri müalicə eləmək üçün güyər ki, ancaq ki, sonradan müəyyən olunur ki, bu müalicə tamamilə səhv müalicə. Bu narkotik maddələr insanlarda aludəlik yaradır. Bu aludəliyin də qarşısını almaq çox çətin olduğuna görə milli liderimiz Heydər Əliyev 1996-cı il 26 avqustda yeni bir qərar qəbul eləmişdi narkotik maddələrə qarşı. Hər bir kəs, hər bir dövlət qurumu bu maddələrə qarşı mübarizə aparmalıdır. Bizim də əsas mübarizəmiz ondan ibarət olmalıdır. Təşkil idarə elədiyimiz hər bir dərnəkdə, bizim məşğul olduğumuz məktəbdən kənar müəssisələrdə asudə vaxtlarını elə təşkil eləməliyik ki, onlar doğru yola gəlsinlər, doğru yolda irəliləsinlər. Nəinki kənarda
haqları bilmədikləri bir insanın əlinə düşüb, müəyyən qədər o bilmədikləri halda bu narkotik maddələrdən istifadə eləsinlər. Bilirəm, çalışmalıyıq, əlimizdən gələni eləməliyik. Apardığımız dərnəkləri elə şəkildə təşkil eləməliyik ki, uşaqlar maraqla o dərsinlər, həvəslə gəlsinlər. Nəinki kənarda narkotik maddələrdən istifadə eləmə yoluna düşsünlər. Çalışaq heç bir vaxt, uşaqlar sizə aiddir, heç bir zaman tanımadığımız insanlarla ünsiyyətdə olmayaq. Onların aldatma yolu ilə hansı yollarla olursa olsun sizdən istifadə etmələrinə imkan verməyin. Əgər elə bir şey olsa, yenə deyirik, valideynlərinizə, yaxında olan polis şöbələrinə müraciət eləyin ki, məsələ, kimsə sənə qarşı təhdidlə nəsə vermək istəyir. Onlar həblər şəklində verərlər ki, al, rahatla, xəstələnmə. Bu yollarla istifadə edib verə bilərlər. Çalışın bu yollardan, bu adamdan. Çalışın, yenə deyirəm, təşkil olunmuş dərnəklərdə, məktəblərdə, hər hansı bir yerdə, məktəbdən kənar məsələlərdə yeni işlər öyrənin, yeni yollar, yeni adətlər öyrənin. Yenə deyirəm, köhnə vərdişlərdən əsasda duran əsas məqsəd apardığımız bu işləri elə aparmalıyıq ki, şagirdləri özümüzə sevdirək, işlərə sevdirək və onların asda vaxtlarını səmərəli təşkil edək. Sağ olun. Çox sağ olun, Zərif Hanım. İndi siz bir yerdə müşahidə mənimə qısaca olaraq biraz məlumat versiniz. Salam, mən də hamınızı salamlayıram. Narkomaniya yox deyək, bugünün ən aktual mövzusudur. Narkotik maddələr mütələdir. Ondan istifadə edən insan bir dəfə düşürsə çıxması çox çətindir. Buna görə narkotik maddələrdən istifadə etməmək hamısından yaxşıdır. Bir də ki, valideynlər, əsas valideynlər uşaqlarını nəzarətə götürməlidir. Uşaqların həyatı ilə maraqlanmalıdır. Onlar kiminlə oturur, dostları kimdir, hara gedir, nəzarətdə saxlamalıdır. Ən çox da valideynlərin özlərinin evdə sürdüyü həyat tərzi uşaqlarına ən dəqiq, yəni gözəl bir amildir ki, uşaqlar onlardan, ailədən necədir, uşaq onlardan götürməlidir. Yəni ki, mənim dediyim o uşaqlara ki, necə həkim deyildi, Həsən müəllim, Aynur müəllimə, Zərif müəllimə pis vərdişlərdən uzaq dursunlar. Əsas özlərin qorusunlar. Heç kimlə, yəni tanımadığı adamlarla ünsiyyət bağlamasınlar. Çox sağ olun, sağ olun. Zəhmət olsa Gülnarə müəllimə sözünü desin. Salam əziz dostlar, əziz gənclər. Narkomaniya bilirik ki, uçuruma aparan yoldur. Narkotikdən istifadə etmək insanları məhv edir, asılı vəziyyətə salır, öldürür. Sağlamlıq böyük xoşbəxtlər. Uşaqlar, gəlin bu xoşbəxtliyimizi əlimizdən almayaq. İlahi bizə elə bir can sağlığı veribdir ki, onu nə iləsə əvəz etmək mümkün deyil. Onu heç nə ilə, narkotiklə dəyişmək olmaz. Əziz gənclər, bilirik ki, narkotikdən istifadə ailələri dağıdır, övladları şikəst edir. Narkotikdən alver edilənlər həbsə düşürlər, məhkum olurlar. Bu həyatı gəlin yaşamayaq, bu həyatla mübarizə aparaq. Gəncliyimizi, xoşbəxtliyimizin əlimizdən alınmasına razı olmayaq. Narkomaniyaya yox deyək, əziz uşaqlar. Ətrafımızdakı insanları, dostları özümüzü qoruyaq. Narkomaniyanın həmişə mübarizə aparaq. Gələcəyimiz sizindir, sizin əlinizdədir. Onu qoruyaq, məhv olmasına razı olmayaq. Çox sağ olun, bu qədər. Sağ olun. Mən istəyərim digər müəllimlərimizə söz verməmişdən öncə uşaqlarımıza suallar verək və yaxud uşaqlarımızın bizə sualları varsa versin.
biz həkimimiz və yaxud biz müəllimlər onu cavablandırıq. Buyurun, kimin sualı varsa, zəhmət olmasa, səsini açsın mikrofonunu və bizə sualları yönəltsin. Sual olan var? Mikrofonlar bağlıdır. Aha, mikrofonunu açıp kimin sualı varsa mikrofonunu açsın ve sualını versin. Sinan, senin sualın var. Sualınız yok mu uşaqlar? Çok təsir edirəm ki, sizə sual vermək istəmirsiniz. Onda siz biraz düşünün, digər müəllimlərimizin sözlərini desinlər. Hicran müəllimə, buyurun. Salam, hər birinizi salamlayıram. Ümumiyyətlə, mən düşünürəm ki, təkcə valideynlər deyir də, həm də bizim üzərimizə böyük iş düşür ki, valideynlər bizə uşaqlarını təhvil verirlər. Biz mərkəzdə bizdə çox uşaqlar, yəni balacadır, amma yenə də biz bunlarda diqqətli olmalıyıq. Məsələn, öz adımdan deyirəm ki, mən uşaqları sinifdə çalışıram ki, sinifdən kənara icazə alanda hər hansı bir iş üçün tək buraxmayım. Çox vaxt bir sinifdə kimisə müəllimlərdən xahiş edirəm, həm uşaqları tək buraxmıram sinifdə, həm də əllərini yumağa gedəndə, yəni boş buraxmıram ki, bilmirik ki, uşaqlar kimlə görüşə bilərlər, nə edə bilərlər, ona görə həmişə bu haqqda diqqətli olmalıyıq və həmişə uşaqlara da, tanıdıqlarıma da həmişə deyirəm ki, ətrafımızdan diqqətli olmalıyıq. Müəllimlərimizin dediyi kimi, sonra əyləncə mərkəzlərində ola bilərsiniz, hər hansı bir restoranda oturub dura bilərsiniz, padruqalarınız ola bilər, bu hər hansı bir insan ola bilər də. Əgər siz yemək, içki ola bilər də, belə deyək də, meyvə şirəsi ola bilər, hər hansı içkilər. Siz bunları qoyub getdiyinizdə heç vaxt çalışın, diqqətli olun ki, yəni bilmirik yanınızdakı insan necə bir niyyətli bir insandır. Bu barədə həmişə diqqətli olmalıyıq. Bəli, hər hansı pis vərdişlərdən, nəinki narkomaniyayla, içkilər, siqaret, bunlardan da uzaq durmalıyıq. Çünki, baxın, böyük bir bəladır indi koronavirusda. Biz bundan bilmirik ki, necə qurtulaq. Amma əvvəlcədən bu uşaqlar mı deyim, insanlar mı bilmirlər ki, narkomaniya necə bir böyük bir bəladır da. Öncə ola bilsin, hansı insana xoş gələ bilər, rahat ola bilər, necə deyim, fikrimi necə anladım. Amma sonrasını düşünsəz ki, çox böyük bir bəladır. Yəni, ondan yəni uzaq durmalısınız. İnsan hər hansı bir yerə ağrıyanda bilmir ki, necə etsin ki, onu tez sağaldaq, həkimə yaxınlaşaq ki, adi bir barmağımız kəsiləndə necə sağaldacağımızı düşünürük. Ona görə orqanizmimizi qorumalıyıq. Bizim böyrəklərimiz, ciyərlərimiz çox böyük zədə görə bilər. Ümumiyyətlə, psixologiyası, bayaq həkimimiz çox gözəl söylədi ki, bizdə o insanlar, belə deyək də, çox böyük depressiyalara düşürlər. İnsanlardan ümumiyyətlə uzaqlaşırlar. Bəli, yəni biz ümumiyyətlə bu belə bir pis vərdişlərdən uzaq durmalıyıq. Mənim bu qədər yəni sözüm. Çox sağ ol Hicran müəllimə. Demək olar ki, hər kəs fikrini söylədi. Yenə də sonlu olaraq belə bir fikir söyləyim ki, uşaqlar, çalışaq pis vərdişlərdən uzaq duraq. Çünki siz bizim gələcəyimizsiniz. Və biz hər zaman sizə güvənirik, Azərbaycan hər zaman ordusuyla, xalqıyla, qonaqpərvərliyi ilə bütün dünyada tanındı və mən istəyərdim ki, yenə də bizim ölkəmiz bütün dünyada müsbət cəhətlərlə tanınsın, narkomaniya bizim ölkəmizdə yox olsun, pis vərdişlər gənclərimiz arasında olmasın. Mən öz adımdan Ülkər xanıma çox sağ ol deyirəm ki, Ülkər xanım da neçənci dəfədir bizim təklifimizi qəbul edir və uşaqlarımızı çox gözəl maarifləndirir. Mərkəzimizin direktor müavini Həsən müəllimə öz adından təşəkkür edirəm. Müəllimlərimizə təşəkkür edirəm. Bəli, sizin sağlam yetişməyiniz bizlərdən və valideynlərdən asılıdır. Ona görə gəlin hər zaman əl-ələ verək və ölkəmiz üçün sağlam nəsil yetişdirək. Heç vaxt uşaqlar, fikrimizi valideynlərimizə, müəllimlərimizə deməkdən çəkinməyin. Əgər bir probleminiz varsa, bir situasiya qarşısında acizsizsə,
Bunu mütləq müəllimlər bizə və yaxud valideynlər bizə deyil. Sizə ən doğru yolu göstərən məhz müəllimlərimiz və valideynlərimiz olacaq. Sağlam yaşayın, sağlam olaq və çünki biz bu dövlətə lazımıq və dövlət sağlam gənclər ilə tanınır. Hər birinizə çox sağ ol deyirəm ki, müəyyən vaxtınızı dərslərinizdən ayırıb bizim üçün vaxt ayırdınız və qoşuldunuz. Ancaq mən çox istəyərdim ki, siz də bizə suallar verəsiniz, bilmədikləriniz nöqtələrə biz cavab verək, amma yenə də düşünürəm ki, çox sağ olun. Kimisə əlavə sözü varsa buyursun, yoxsa yekunlaşdıraq. Var kimisə əlavə sualı? Yoxdursa onda hər birinizə çox sağ olun deyirəm. Yəni bu tədbir bununla bitməyəcək. Biz hələ bu narkomaniya ilə bağlı çox işlər görəcəyik, çox söhbətlər aparacağıq, valideynlər arasında söhbətlər aparacağıq. Ona görə hələ bu bir neçə ay biz bu tədbirləri üzərində işləyəcəyik. Ona görə hər birinizə minnətdaram uşaqlar. Sağ olun, Allah əmanət olun. Müəllimlərimiz çox sağ olun. Sağ olun. Sağ olun. Çox sağ olun Aynur xanım sizə də. Biz də mən də öz adımdan həkimimizə, müəllimlərimizə uşaqlarımı bildirirəm və arzu edirəm ki, bizim bu yığıldığımız dəyərli masalar bundan sonra narkotik maddələr üzrə yox, sağlamlığımız üzrə olsun. Arzu edirəm ki, dünya miqyasında da olsa, vətənimizdə də olsa narkotik maddələrin kökü kəsilsin. Bu xəstəliklərdən gənclərimiz, cavanlarımız kənarda dursun. Narkomaniyayı yox deyək. Hamılıqla birlikdə narkomaniya yox deyək. Yox.